Mən Ələkbar Əveşkin Sabiroğlu Gədəbəy rayon Nəşboğan kəndindən bu gün Cənab vilayət Eyvazovun qəbuluna gəldim. Mənə məlum oldu ki, düşmən təxribatı nəticəsində 7 polisimiz şəhid olub. Polisimizlərə Allahdan rəhmət diləyirəm, yaxınlarına səbir diləyirəm. Mətbuat vasitəsilə Cənab Nazirə səslənirəm ki, xahiş edirəm mənim bu videomu nəzərə alsınlar. Gədəbəy rayonunun Nəşboğan kəndində yaşayıram. Kərimli və Nağlar kəndinin örüş sahəsində heyvan otararkən iki şəxsin mənə yaxınlaşıb, məni söyüb təhqir eləyib, birləşərək mənə zorakılıq göstərəndə özümü müdafiə etmişəm. Müdafiə edərək edəndə onlar məni xəsarət yetirib, mən də onları cavab qaytararkən süpürləşmişək qayalıqda, daşlıqda. Onlar da yıxılıb, xəsarət alıb. Onu da mənim üstümə atırlar və onlar hadisə baş verən kimi yüz-yüz gəlib onları aparması onların mənə qarşı hansısa bir oyun olduğunu başa düşüb dərhal da video paylaşım etdim sosial şəbəkə vasitəsilə. Video paylaşımdan sonra İlham adlı polis əməkdaşımız Gədəbəyin polis şöbəsinin təhqiqatçısı mənə zəng eləyib polis şöbəsinə dəvət etdi. Sabahsı günü 18 avqustda polis şöbəsinə gəldikdə video paylaşım etdiyimə görə polis rəisi Cənab Mehman Həşimov mənə başladı ki, sizin video paylaşımın güya sənə kömək eləyəcəkdir. Sən səhv eləmişsən video paylaşım etdiyinə görə və başladı mənə söyüb təhqir etməyə, polis rəisinin vətəndaşı söyüb təhqir etməyə. Məndə düzgün deyil, qanunla düz hərəkət deyil. Mənə də orada hədə qorxu gəldilər ki, səni özümüz tutacaq. Sənin video paylaşımına görə səni özünü tutacaq. Xahiş edirəm, Cənab vilayət Eyvazov. Hadisə yerinə baxış keçirilsin. Kəndin örüş sahəsində heyvan otarmışam, heyvan axırına növbəyə getmişəm. Və onların mənlə münaqişə yaradan şəxslərin evindən 5-6 km aralıdadır kənd axırı. Xahiş edirəm, hadisə yerinə baxış keçirilsin. Onlar mənə şər böhtan etmək məqsədi ilə deyirlər ki, güya mən onların həyətinə heyvan doldurmuşam. Kənddən 5-6 km aralıda olan örüş sahəsinə necə həyət yanı sahəsi demək olar? Siz həmin adamları tanıyırsınız? Ya kimdir? Onların kimliyi sizə məlumdur? Xeyr, mən onları polis şöbəsində izahat verərkən tanımışam ki, Orxan Yaməddin adlı şəxslərdir. Biri torpaq şöbəsində işləyir, biri də müəllimdir. Bir də onu qeyd edeyim ki, ağır xəsarət almış qeyd edilən olunan şəxs hadisədən bir gün sonra məktəbdə necə dərs deyə bilər? Məktəbə necə gedə bilər? Yəni sizdə məlumat var ki, onlar ağır xəsarət alıblar. Mənə orada müstəntiqlə rəisin dediyini deyirəm ki, biz səni özümüz tutacağıq, şəxsən onlara ağır xəsarət yazacağıq. Siz tibbi müayinədən keçirmisiniz? Bəli, tibbi müayinədən keçmişəm. Mənim sol gözümdə baxış olunub məhkəmə ekspertizası tərəfindən. Müstəntiq nə dedi? Yəni cinayət işi başlanılırmı, hansı maddə? Müstəntiq dedi, cinayət işini başlayıram, özünə söz verdi, söyün söyüdü ki, hətta ki, səni məhkəmədə tutmasaq şərəfsizəm. Sizcə bunun əsas səbəbi nədir? Nəyə görə belə? Əsas səbəbi odur ki, mən əvvəllərdə sağlamlığımla bağlı intervyu vermişəm və onların xoşuna gəlməyibdi. Sonradan da 17 saylı cəza cəmə müəssisəsindən azadlığa buraxıldıqda buraxılış vərəqəminin arxası yazılmayıb, şikayət ərizəsi yazmışam. Bir aydan sonra buraxılış vərəqəminin arxasını yazıblar. Çıxıb xarici ölkəyə getmişəm Rusiya Federasiyasında işləmək məqsədi ilə. Oradan gəldikdən sonra da bax, belə bir hadisə başıma gəldi. Onların örüş sahəsinə, dağın başına gəlib iki nəfərin məni söyüb təhqir etməsi, mənə zorakılıq göstərməsi, məni vurması, sonradan mənə məlum oldu ki, bunlar bir qurmadır, oyundur. Birinci dəfədir ki, o adamlar iddia edirlər ki, onların həyat yanı sayəsində mal gəlir. İndiyə qədər olunmu? Belə yaxud təkcə sənin növbəndə olur? Məndən əvvəl də onlar bir çox şəxsləri söyüb təhqir eləyiblər. Hətta Xudayat adlı bir şəxsi də həbsxanaya göndəriblər. Bu da sonda müraciətin nədir? Müraciətim odur ki, cənab vilayət Eyvazov, xahiş edirəm mənim işimi nəzarətdə saxlayın. Mənim xahişim odur ki, hadisə yerinə baxış keçirilsin. Kənddən 5-6 km aralı ölüş sahəsində, dağın başında
Orada kələm sahəsi olmur, əkin sahəsi olmur. Kəndin örüşündə onlar gəlib mənə zorakılıq etməkdə məqsədləri nə idi? Onu da bildirim ki, kasıb ailənin uşağıyam. Heç bir məsuliyyətdən də yayınmıram. Bugün ondan ötürü gəlmişdim ki, cənab vilayət Eyvazovun qəbuluna düşüm. Məlum səbəblərdən qəbuluna düşə bilmədim. Dünən də hadisəni bilən moment anam xəstədir, üstünə yüz gedibdir. Xahiş edirəm bu hadisələr nəzərə alınsın, ailə vəziyyətim nəzərə alınsın.